Ermənistanın həbsdə olan müdafiə naziri David Tonoyan 10 noyabr bəyanatının imzalanması ilə bağlı məxfi detalları açıb. Axar.az Global Info-ya istinadən xəbər verir ki, Tonoyan 9 noyabr gecəsi baş nazirlə məsləhətləşmələr apardığını, bundan sonra Nikol Paşinyanın bəyanatı imzalamamaq qərar verdiyini bildirib. O, baş nazirin bundan sonra Müdafiə Naziri, Xarici İşlər Naziri rəhbəri və digər nümayəndələrə Rusiyaya öz mövqelərini çatdırmasını istədiyini söyləyib. Yuxarıda qeyd edilən tapşırığı aldıqdan sonra 18:30-da Azərbaycan Rusiya helikopterini Naxçıvan yaxınlığında vurdu. Qəza ana haqqında dəqiq informasiya alana qədər mənim Rusiyalı həmkarımla kifayət qədər ağır danışığım baş tutmuşdu. Tonoyan Şoqu ilə telefon danışığının 4 saat davam etdiyini və əsas müzakirə mövzusunun anklavlar olduğunu deyib. Keçmiş Müdafiə Naziri yalnız bundan sonra anklavların bəyanata daxil edilmədiyini və sənədin Paşinyana belə təqdim olunduğunu söyləyib. O, hazırda anklavlarla bağlı aparılan danışıqların onun Şoqu ilə 2020-ci ildə apardığı müzakirələrin nəticəsi olmadığını söyləyib. Tonoyan həmçinin digər detallar barədə istintaq komitəsində çıxış etməyə hazır olduğunu deyib. Qeyd edək ki, Ermənistan Baş Qərargah rəisinin sabiq muavini Tigran Xaçaturyan da anklavların qaytarılmasının 10 noyabr bəyanatında əks olunduğunu, müzakirələrdən sonra onların bəyanatdan çıxarıldığını və bu məsələnin delimitasiya və demarkasiya prosesinə saxlandığını açıqlamışdı.